iki kardeşim tarafından hücum olunub, üstümə balta ile soyuq silahla, lopatka ile gəliblər, vırıblar. Məni və yoldaşımı, hətta uşaqlarıma, az yaşlı uşağıma belə xətər yetiriblər. Və məcbur olaraq evdən çıxarılmışam. Və üzümə bu göründüyü kimi balta ile soyuq silahla xəsarət yetiriblər. Kanalımıza müraciət edən Səbirabad rayon Zalqarağac kənd sakini Əbülfəz Seyfiyev bildirir ki, onun yaşadığı mənzilə qardaşları Anar Qədirzadə və Mehman Seyfiyev tərəfindən hücum edirib. Hücum nəticəsində qardaşı onu balta ilə ağız və baş nahiyəsindən vurub. Bununla da qəzəbi soyunmayan qardaşlar evin pəncərəsini və qapısını qırıb və evdə olan 2 yaşlı uşağın gözü qarşısında zərər çəkənin həyat yoldaşına da xəsarət yetiriblər. Şikayetçi deyir ki, bununla bağlı polisə müraciət etməsinə baxmayaraq, hələ də həmin şəxslər azaldıqdadır və onun şəxsi evində qalmasına imkan vermirlər. Evsiz qalan vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək, məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Mən hal-hazırda öz evimdə yaşaya bilmirəm, çünki mənim iki qardaşım tərəfindən məcburi aləm uşağımla bir yerdə döyülərək, qapımı pəncərəmi sındırılaraq evdən çıxarılmışam. Bir aydan çoxdur ki, mən öz evimə gedib gələ bilmirəm, öz evimdə yaşaya bilmirəm. Hadisə iki qardaşım tərəfindən hücum olunub, üstümə balta ilə, soyuq silahla, lopatka ilə gəliblər, vırıblar, məni və yoldaşımı, hətta uşaqlarıma, az yaşlı uşağıma belə xətər yetiriblər. Və məcbur olaraq evdən çıxarılmışam. Hal-hazırda evimə gedə bilmirəm, qalmışam iki uşaqla küçələrdə. Evimin bütün şüşələrini sındırıblar, qapısını sındırıblar, həyətdə olan ağacları, hasarımı verə söküblər. Yaxşı, məqsəd səbəb nədir? Səbəb odur ki, mənim mülkümə yiyələnmək istəyirlər. Mülkümü əlimdən məcbur sürətdə alıblar. Mən də iki uşaqla qalmışam beləncə ortalıqda. Bəli, bəli. Mənim başıma 2-3 dəfə və üzümə bu göründüyü kimi balta ilə, soyuq silahla xəsarət yetiriblər. Hətta yoldaşım belə vurub qolunu göyərdi və başına bir çox yumru və şillə zərbələri vurublar. Hətta üzümə tikiş də düşüb, 6-7 tikiş də düşüb. Hal-hazırda mənim evimdə itlər yatır, mən öz evimə gedə bilmirəm. Bu hadisəni törədmiş iki qardaşım hazırda azadlıqdadır, yəni bildiklərini eləyirlər, yenə məni ora buraxmırlar öz evimə. Bu hadisənin yəni polis heç bir dəyər verməyib. Mən ölümlə hədələyirlər, nə vaxt tədbir görüləcək? Mənim aləmi ölümlə hədələyirlər. Hadisə zamanı mənə məxsus olan evdən 3000 manat pulumu götürdülər və mənim bələdiyyədən icarəyə götürdüyüm 1 hektar yonca sahəsini mənim əlimdən məcburə alaraq biçiblər və otlarını götürüb satıblar. Bu barədə 102 xidmətində məruz eləmişəm. Xahiş edirəm, canım nazir, bu barədə bir tədbir görürüz. Kanal 13 olaraq məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru polis baş leytinadı Nizam Həmidovla əlaqə saxladıq. Onun sözlərinə görə Sabirabad rayon Zalqarağac kənd sakini Əbülfəz Seyfiyev iyul ayının 12-sində dinin 102 xidmətinə, bir gün sonra isə Sabirabad rayon polis şöbəsinin Qaragünəy polis bölməsinə ərizə ilə müraciət edərək, qardaşları və atası həmçinin iki həmkəndisi tərəfindən döyülərək müxtəlif dərəcəli bədən xəsarətləri alması barədə məlumat verib. Daxil olmuş müraciətlə əlaqədar polis bölməsində ilkin araşdırma aparılıb. Tərəflərin izahatları alınıb və toplanmış materiallara hüquqi qiymət verilməsi üçün aidiyyəti üzrə Sabirabad rayon polis şöbəsinin istintaq bölməsinə göndərilib. Avqust ayının 25-də fakta görə istintaq bölməsində cinayət məcəlləsinin 128-ci maddəsi ilə cinayət işi açılıb və hal-hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir deyə mətbuat xidmətindən bildirilib.